Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev Reala eksklüziv açıqlamasında Nazirliyin qarşısında duran əsas məqsədlərdən danışdı. Bu bərk tullantıların idarə edilməsi ilə bağlı dövlət milli strategiyası artıq təsdiq olunubdur və hesab edirəm bu il və növbəti illərdə bu sahədə böyük proseslər gedəcəkdir. Yine nazirlikdə də biz müvafiq qruplar yaratmışıq ki, həm təbliğat məsələlərini, həm onların utilizasiyası ilə bağlı, onların emalı ilə bağlı müvafiq komersiya qurumlarına bir maraqlı təkliflərlə çıxaq, müzakirə edək, ki, gerək onlar üçün də maraqlı olsun. Ümumiyyətcə, bərk tullantıların çeşidlənməsi və poligonlara ağırlığın, o təzyiqin düşməməsi böyük proseslərdən biridir. Sonra dənizlə bağlı dənizə tullantıların azaldılması. Bugün təəssüflər olsun ki, çoxlu tənzimlənməyən axarlar var. Hansılar ki, deyək, Xəzər dənizində böyük neqativ təsiri bugün mövcuddur və onların deyək, həm tənzimlənməsi, dayandırılması və onların deyək, çıxışında təmizləyici qurğuların tikintisi, qurulması prosesini biz bu saat çox sərt formada deyək, çalışırıq, tətbiq eləyək. Ona görə ki, təəssüflər olsun ki, Xəzər dənizi son illər ərzində həm neft-qaz əməliyyatları, hələ keçmiş Sovet dönəmində də neft-qaz əməliyyatları və digər böyük istehsalat deyək elə Sumqayıtın özü nə qədər negativ təsir göstəribdir. Ona görə bizim bu saat əsas vəzifələrimizdən biri də dənizin qorunmasıdır, onun ekosistemin qorunmasıdır. Və digər proseslər, məsələlər çoxdur, sözdən çıxıb bir müsahibədə onun hamısını əks etdirmək çətindir. Bugün maraqlı bir milli meşə proqramının hazırlanması bəli, müzakirə olunubdur. Mətbuatda da ona məlumat verilibdir. Bəli, orada çox ciddi bir maraqlı layihə təqdim olunubdur. Biz onu FAO-la bir yerdə onu hazırlayırıq və inanıram orada da 2020-2030-cu illər ərzində görüləcək strateji hədəflər də qoyulacaqdır və illərə bölməklə bizim gördüklərimiz işlərin haqqında böyük maraqlı işlər olacaqdır. Və orada həm meşələrimizin zənginliyini qorumaq, həm də sözsüz ki, meşə gərək bir qaynaq kimi, deyək, bizim dövlətimizin qaynağı kimi də fəaliyyət göstərsin, həm komersiya məqsədi ilə istifadə olunsun, orada gərək ekotarazlığı pozmamaq şərti ilə onun istifadəsi də lazımdır və olunacaq.